Q8 mühərrik yağlarından danışırıq. Cəfər bəy bizimlə bərabərdir bu gün. Bir daha Cəfər bəyi salamlayırıq və Cəfər bəy, sizə bir təşəkkür var bizim dinləyicimiz tərəfindən. Qəşəng də nömrəsi var dinləyicinin. Salam, hər vaxtınız xeyir olsun. Keçən verilişlərdə Cəfər bəydən məsləhət aldım və Q8 yağına keçdim. Təbii ki, effektini də gördüm. İstər mühərrikin səsi, istər rahat işləməsi. Qısası minnətdaram. Q8 kollektivinə və Space Radiosuna təşəkkür edirik. Biz də təşəkkür edirik bizə seçdiyinə görə. Həqiqətən sevindirici haldır ki, belə müştərilərin geri dönüşü olur. Yəni yağın keyfiyyətində. Amma belə bir qısa bir zamanda onun səsində dəyişiklik doğrudan da hiss olunur. Olur, bəli. Mühərrik yağını dəyişəndə dərhal mühərrikin səsində təsir edir. Belə ki, sizə də məsləhət görürük Avropadan əsl keyfiyyət. Ümumilikdə deyirik ki, premium yağlardan istifadə edin. Premium yağlarda isə qeyri-orijinal bazarda olmayanı Q8-dir. 15 il ərzində olmayıb və olduğu təqdirdə tapsanız, elə gətirib Cəfər bəyə təqdim eləyərsiniz. Cəfər bəy də sizə hədiyyə verəcək onu. Araşdırar onu. Hə, hədiyyə verəcək ki, sağ olun, bizə belə bir məlumat verdiniz. 050 779 08 08 Q8 mühərrik yağlarının əlaqə nömrəsidir. Siz də əlaqə saxlaya bilərsiniz.